الشيطان الرجيم بسم الله الرحمن الرحيم يا كتب عليكم الصيام كما كتب على الذين من قبلكم كما كتب على الذين من قبلكم لعلكم تتقون Bağışlayan ve mehriban Allah'ın adıyla. Salam. 114 TV'nin efirində xoş gördük sizi. Ramazan söhbətləri proqramını izləyirsiniz. Bugün haqqdan danışacağıq. Allah haqqı və insanın haqqı. Mövzuya aydınlıq gətirmək üçün dəvət etdiyimiz qonaqları sizə təqdim edirəm. Qafqaz Müsəlmanları İdarəsinin əməkdaşı İslamşünas Hacı Şamil Rəsulov və Qafqaz Müsəlmanları İdarəsinin Qazılar Şurasının üzvü İslamşünas Hacı Şahin Həsənli. Xoş gəlmişsiniz. Çox sağ olun. Əvvəlcə bundan başlayaq ki, haqq nədir? Yəni, Allahın haqqı, haqqullah və insan haqqı, haqqunnas dediyimiz nədən ibarətdir? Bismillahirrahmanirrahim. Bütün tamaşaçılarımızı salamlayırıq. Allah Teala bu gözəl ayda bütün tamaşaçılarımızın, dindarlarımızın tutduğu orucları qəbul etsin, qıldığı namazları inşallah öz dərgahında qəbul etsin. Mövzu çox gözəl mövzudur, müasir mövzumuzdur. Günümüzdə əgər bu mövzuya biz müraciət etsək, görəcəyik ki, bunun şaxələri çoxdur. Ona görə siz gözəl böldünüz. Əgər haqqa gəlincə, haqqullah var, bir də ki, haqqunnas var. Biz insanların Allah qarşısındakı olan haqqı və insanlar qarşısındakı olan haqqımız. Allaha olan haqqa biz əgər müraciət etsək, görəcəyik ki, Allah Teala bizi yaratdıqdan bizə doğru düzgün yol bəyan edib və biz bu yola çatmaq üçün müəyyən hüquqlar üzərimizdə qoyub, biz bu hüquqları yerinə yetirməliyik, yetirdikdə həmin hədəfə çata bilərik. Həmin haqqal haqlardan bir neçəsini, məsələn, namaz qılmaqdır, oruç tutmaqdır və digər vacibi işlər ki, var ki, Allah Teala bizim üzərimizdə haqq qoyub və biz onu gündəlik olaraq həyatımızda yerinə yetirməliyik. Digər haqq isə insanların haqlarıdır ki, bildiyimiz kimi haqlar müxtəlif olduğu kimi və insan hüquqları da müxtəlifdir. Biz birimizin digərinə qarşı olan haqlarımız var, ailə qarşısındakı olan haqlarımız var, qonşuluq haqqında olan haqlarımız var və ya hər kəs hansısa bir sahədə çalışırsa, çalışdığı sahədə olan hüquqları var ki, başqalarına qarşı bunların hamısını qorumalıdır, bunlara riayət olunmalıdır. Hazır sizin də fikrinizi alaq. Haqqın nasa nələr aiddir və bununla bağlı məsumlardan hansı fikirlər var? Bismillahirrahmanirrahim. Mən də salamlayıram tamaşaçılarımızı və təbrik edirəm 114 TV-nin yayımı münasibətilə. Hesab edirəm ki, çox mühüm bir hadisədir Azərbaycan dini həyatında və gələcəkdə də çox böyük bir nəticəsi olacaq. İnşallah. Mühüm mövzudur ona görə ki, hər zaman aktuallığı qorunub saxlanılır. Və cəmiyyətimizdə də bugün insanların bir-birilə münasibətində haqların tapdalanması məsələsilə tez-tez rastlaşırıq. İnsanlar bir-birilə münasibətdə olduqca diqqətli olmalıdır. Çünki qeyd etdiyiniz kimi, Hacı da məndən öncə dedi, Allahın haqları, Allahın vacib buyurduğu əməllərdirsə, yəni insan sanki bəndəlik haqqını ödəmiş olur. Namazla, orucla, digər ibadətlərlə.
Amma bəndənin haqqı daha gec bağışlanır, daha çətindir. Çünki bəndələrin tutumu Allahın tutumu qədər deyil təbii ki. Ümumiyyətlə, heç nə Allahla müqayisə oluna bilməz. Allahın rəhməti çox genişdir, amma hansısa bir insanın ürəyinin razılığından asılı olanda rəhmət bizim işimiz ləngiyə bilər. Biz bəzən elə bilirik ki, danışdığımız sözləri dedi, ötdü, keçdi, amma belə deyil. Hər bir dediyimiz sözün varlıq aləmində bir təsiri var, o insanın ürəyinə təsiri var. Etdiyimiz qeybət, kiminsə barəsində söylədiyimiz böhtan, hansısa ehtiyatsız sözlə kiminsə ürəyini qırmağımız, hamısı bizim təkamül yolumuzun maniyəsinə çevrilir. Bizim inkişafımızın, mənəvi təkamülümüzün qarşısını alır. Və mən belə bir hədislə rastlaşmışdım. Qiyamət günü Allah bəndəsinin ən qorxulu halı o haldır ki, onun əlindən tutub qaldıracaqlar və deyəcəklər kimin bunda nə haqqı varsa gəlsin, tələb eləsin. O zaman insan hamıdan gizlənməyə çalışacaq. İnsan özünü gizlətməyə çalışacaq. Çünki orada qiyamət günündə insanlar elə belə bir adam axtarır ki, onun savablarını mənimsəsin və kiminsə qeybətini edibsə, haqqını tapdalayıbsa o insanlar onun yaxasından əl çəkməyəcək. Və soruşdular, Peyğəmbərimiz soruşdu ki, ən müflis adam kimdir? Sahabələr cavab tapa bilmədi. Çünki bizim fikrimizdə müflis yoxsullaşmış, var dövlətini itirmiş adamdır. Peyğəmbərimiz buyurdu ki, ən müflis insan qiyamət günü insanların haqqını tapdaladığına görə savablarını ona buna bəxş edib, axırda əli boş qalan adamlardır. Yəni qiyamətin müflisləri bu insanlardır. Ona görə də həmişə çalışmalıyıq ki, insanlarla münasibətdə ehtiyatlı olaq. İnsanların Allahın yanında hörməti var. Deyirlər ki, bütün insanlarla hörmətlə davranın, ola bilsin ki, hansısa Allahın dostu olmuş olsun. Yəni, Allahın xüsusi övliyalarının xüsusi ehtiramı var. Və biz dilimizi Allah bizə bəxş edib ki, biz başqa insanları bu dil vasitəsilə sevindirək. Bütün bədən üzvlərimiz digər insanlara xidmət etmək üçündür. Amma yanlış yolda istifadə olunarsa, öz başımıza bəl olar. Səlamətül insan fi xifsil lisan. Hədisdə var ki, insanın salamatlığı dilini qorumasındadır. Yəni, dilinə sahib çıxmasındadır. Yəni, bu məsələlərdə, yenə deyirəm, olduqca insan diqqətli olmalıdır. İndi yəqin veriliş əsnasında siz dediniz ki, suallar ünvanlanacaq. Bir daha deyirəm, insanın uzun illər etdiyi ibadətin puç olmasına gətirib çıxarır. İnsan haqları deyəndə valideynin haqları da bura daxildir. Valideynin narazı salan, ananın ahı bir ot kimi insanın bütün ibadətlərini yandıra bilər. Aradan apara bilər, insanların haqları belə, hər bir zümrənin öz haqqı var. Hədislərdə bunlar qeyd edilir, mömin qardaşların haqqı, ata-ananın haqqı, dostların haqqı, həyat yoldaşının haqqı. Yəni, bu çox çeşidli, geniş bir mövzudur. Hər birilə də ayrı-ayrıca ətraflı danışmaq olar. Vaxt məhdud olduğundan biz ümumi olaraq bəyan edirik ki, bu haqların qorunmasına diqqət etməliyik. Bəli, sözünüzə qüvvət Hacı İmam Səccəd əleyhissalamına bundan bağlı bir hədis var. O deyir ki, yəni bunları böləndə 7 haqqı sadalayır. Müəllim haqqı, həyat yoldaşının haqqı, ana haqqı, ata haqqı, övlad haqqı, din qardaşının haqqı və qonşuluq haqqı bunlarla bağlı. Bunlara bir-bir sadalayıb, yəni onlara girməzdən əvvəl Şamil müəllim istəyirəm bu məsələyə aydınlıq gətirək ki, biz deyirik haqqınnas iki cür olur. Abr haqqı və belə deyək də mal dövlət haqqınnasıdır. Bunları biraz açıq zəhmət olmasın. Bəli, bu qismə biz toxunanda görürük ki, abr haqqı məsələsi ortaya çıxdı. Bugün cəmiyyətimizdə xüsusilə sosial şəbəkələrə diqqət yetirsək, bir çox insanların abr həyası ortaya qoyulur. Onların haqqında olmayan məlumatlar yazılır. Hətta ona layiq olmayan sifətlərlə sifətləndirilir. Bu baxımdan bugün cəmiyyətimizdə ən problemli məsələlərdən də biri də abr haqqıdır. Allah təala bu işlərə icazə vermir, kiminsə abrını aparasan. Hətta biz hədislərə müraciət etsək görəcəyik ki, Allah buyurur ki, əgər Peyğəmbərdən hədis var, buyurur, deyir ki, əgər bir bəndə günah etmiş olsa və biri onu görmüş olsa, yaxşı olar ki, onu gizlətsin. Qaldı ki, biz bəzən kiminsə günah etmədiyini gördüyümüzdə və ya hər hansı bir insandan eşidirik bu xəbəri araşdırmamışdan öncə başlayırıq bunun haqqında həm ətrafımızda danışmağa, həm ümumi sosial şəbəkələrdə danışmağa və bunun abrını aparırıq. Və bu baxımdan abr haqqı böyük haqlardandır. Gözəl olar ki, insanlar bu haqlardan çəkinsin. İkinci haqqı isə mal-dövlət haqqıdır ki, bu insanların gündəlik
Əgər biri vəsvədə işləyirsə, onun üzərində kiminsə haqqı varsa, ki onun haqqını, gündəli haqqını ödəməlidir, görürsən ki, orada haqqında nə isə kəsir. Biz İmam Cəfər Sadiq əleyhissalamın həyatına diqqət yetirsək, rəvayətlərdə var ki, bir gün İmam Sadiq əleyhissalam həyatında köhnə bir daxma vardı, onu oradakı kənizlərə tapşırmışdı ki, fəhlələrə onu söksünlər. İmam gördü ki, işin çoxluğu zaman aparacaq və onlara dedi ki, imkan olsa başqa fəhlələrdən də müsaidə kömək üçün icarə edib gətirib sizə kömək eləyəcək. Və onlar gedib həmin fəhlələri gətirdilər. İmam əleyhissalam evə qayıdanda gördü ki, artıq burada iş gedir və bu ev sökülür və burada başqa işçilər də var. İmam onlara sual etdi, dedi ki, siz bu işçilərin haqqını, qiymətini danışmısınızmı? Ki, nə qədər bunlara haqq verəcəksiniz? Onlar buyurdular, yox. Nə qədər olsa verəcək. İmam dedi, yox. Mütləq gərək öncədən onunla qiymət eləyib, onun haqqını təyin eləyəsiniz və onun haqqını sonunda verəsiniz. Çünki insanın xisləti elə bir xüsusiyyətə malikdir ki, əgər öncədən hər hansısa bir işi ona gördürəndə onunla qiymət etməsən, axırda onun zəhmət haqqını verəndə hər nə qədər versən, o elə biləcək ki, sən ona borclu qalmışsan. Yox, əgər onunla bir məbləqdə razılaşsan və həmin məbləği işin axırında ona ödəsən və sonunda da mükafat olaraq, məsəl üçün, bir manat və ya digər bir məbləği də əlavə etsən, o onu mükafat görəcək və həmişə səndən razı qalacaq. Bu bir növ haqqı. Və bu cür biz insan haqlarına qayıdancaq, bu gün biz ailə haqqına da qayıda biləcəyik. Görəcəyik ki, ailə başçısının öz ailəsi üzərindəki olan haqlardan söhbət gedir ki, ailə başçısı gündəlik olaraq öz ailəsinin xərcini, gündəlik xərcini, lazım olan ləvazimatları ev üçün tədarik görməlidir, gedməlidir. Və qadının isə onun qarşısındakı olan haqlarına gəlincə görürük ki, qadın mütləq ailə başçısını ailə başçısı olaraq qəbul etməlidir və evdə onun ixtiyarında olan kişi ki evdən gedir, onun ixtiyarında olan onun malını, dövlətini, övladlarını doğru tərbiyə etməlidir, mal dövlətini doğru düzgün xərcləməlidir və ya qənaətlə iş görməlidir. Bu baxımdan bu hüquqlara biz qayıdanda insan hüquqları genişdir. Gözəl olar ki, insanlar bu hüquqlarını qorusunlar. Yeri gəlmişkən, bayaqlar bu mal haqqından danışanda müasir dövrdə bizdə bir belə bir ifadə də işlənir, bir-birinə atmaq. Yəni, müasir dilimizdə. Bəli, dilimizdə bu istifadə olunur. Yəni, başqasının verəcəyi onun haqqını mənimsəyir, atır, vermir. Ya şərikli hal olanda və yaxud da ki, nəsə bir iş görəndə heç kim fikirləşməsin ki, yəni, onunla da işi bitəcək. Yəni ki, onun işi hələ qabaqdadır. Yeri gəlmişkən, başqasının haqqını tapdalayanların cəzası nədir? Günahı nədir acı? Yəni, Allahla bağlı günahlardan biz tövbə etdiyidə bağışlanırıq. Şərtlər o qədər də ağır deyil. Amma insanların haqqı ilə bağlı biz o insanlarla halallaşmalıyıq. Məsələni çətinləşdirən budur. Belə çıxır ki, insan haqqı Allah haqqından daha üstün. Üstünlüyü bu cəhətdəndir ki, insanın bayaq dediyim kimi tutumu azdır. İnsan öz haqqını, insan Allaha zərər toxundura bilmir, amma digər insana toxundura bilir. Ona görə bu nəzərə alınır, o zərərin kompensasiyası nəzərə alınır. Masur hüquqda da bu var, mənəvi hüquqlarda da bu nəzərdə alınır. Yəni, kompensasiya ödənməlidir. Əgər o halal edərsə, çox yaxşı, qəlbən halal etməlidir. Əgər elə olmazsa, o zaman insan savabı ilə bunu ödəməlidir və yaxud da əgər halallıq verməyibsə, bizim alimlərimiz deyir ki, o insanlar üçün dua edək. Hərdən bir dualarımızda haqqını tapdaladığımız insanları dua edək. O insanları ki, biz bilərəkdən ya bilməyərəkdən haqqını tapdalamışıq. O insanları dualarımızda yad edək ki, Allah da bizə güzəşt eləsin. Bilirsiniz, ümumiyyətlə, Allahın bizə təklif elədiyi həyat modeli cəmiyyətin özünün xeyrinədir. Bayaq hacı buyurdu. Və sosial şəbəkələrdə, xüsusilə indi bilirsiniz, qeybət imkanları genişlənib də dairəsi. Qeybətdən əlavə böhtan, şər, abır aparmaq, bütün bunlar daha da asanlaşıb. Çünki əvvəl məhdud çevrədə insanı eşidildilərsə, indi minlərlə insan insanı görə bilir və qara yaxma olur, öz üzərimizə də biz bunu
dəfələrlə hiss edirik. Yəni görürsünüz ki, insanlar bir-birinə qarşı amansız davranır və həm də ki, üz-üzü görmür deyə lap rahat olur. Görürsünüz, əvvəl belə bir şey yox idi. İndi üzbəüz bir-birini görmədiyindən qəlb qırmaq da asan olur falan. Onun üçün insanlar ehtiyatlı olmalı ki, müasir inkişaf cəmiyyətin insanların tərəqqisinə xidmət eləməlidir. Və nədir onun cəzası? Günahın dərəcəsi? Onun cəzası həddindən artıq çoxdur. Bir daha deyirəm, bir şey ki, əgər insandan mənim müqəddəratım asılıdırsa, taleyim asılıdırsa, Allah Quranda vaylun deyir, vay olsun və yaxud da vayl cəhənnəm quyularından bir quyu deyir, vayl olsun. Yəni, vay olsun o insanların halına ki, tənə vurur, belə deyir, dedikodu ilə məşğul olur. Vay olsun halına deyildi de Allah nələr nəzərdə tutur, biz bilmirik. Yəni, qeybət edən, tənə vuran, söz gəzdirən insanların barəsində bütün bu ayələr var və bu da insanların nə dərəcədə diqqətli olmalı olduğunu bizə göstərir. Bir şey ki, Allah deyir, vay olsun onun halına. Görün nə böyük bir əzabdan söhbət gedir ki, Allah bu sözlərdən istifadə edir. Ona görə də belə bir hədislərdə çox qiymətli bir fikir var ki, Peyğəmbərimiz bunu Salavatullah Həzrət Əleyhissalama buyurur ki, gördün ki, insanlar başqalarının eybi ilə məşğul olur, sən öz eyblərinlə məşğul ol. Doğrudan da biz insanların əməllərini təftiş etmək, saf sürü eləmək əvəzində o vaxtı qoyaq öz əməllərimizlə məşğul olaq. Başqa insanların sözünü danışıb yük artırmaqdansa həmin vaxt öz səhvlərimizi Allah dərgahında etiraf eləyək, bağışlanaq. Yəni, insanlar arasında qardaşlıq münasibətləri, mehribanlıq çox mühümdür. Məsələn, deyiniz, haqqı pozulanda cəza nədir? Valideynə uf da demeyin, deyir. Bu da valideynin haqqıdır. Əlbəttə, övladın da valideynin boyunda haqqı var. Hədislərdə var, Allahın lənəti olsun o valideynlərə ki, övladlarını özlərinə ağ olmağa vadar edirlər. Bu da var. Yəni, bəzən valideyn də o haqlardan suistifadə etməməlidir. Amma hər bir halda valideynin səhvi düzü müzakirə olunmur. Quran buyurur ki, onlara uf da demeyin. Və mən hədislərdə görmüşəm ki, cənnətin qoxusunu belə hiss etməz ağ valideyn. Valideyn ondan narazıdırsa, insan cənnətin qoxusunu belə hiss eləməz. Ramazan ayı bağışlanmaq ayıdır bilirsiniz. Peyğəmbərimiz dua eləyir, minbərə qalxır, 3 dəfə amin deyir. Soruşurlar, ya Rasulallah, amin niyə dediniz? Deyir, Peyğəmbər buyurur ki, mən dedim, hamı bağışlanacaq, Cəbrail nazil oldu, 3 dəstəni istisna elədi. Dedi, hamı bağışlanacaq, 3 dəstədən başqa, Ramazan ayında təsəvvür edin. O hansı insanlardır? Bir, bağışlanmaq istəməyənlər, yəni tövbə eləməyən, istiğfar eləməyən. İki, valideyn. Kimdən sən narazıdırsa, valideyni razı salmayanlar hətta Ramazan ayında bağışlanmaz. Bir də üçüncü, Peyğəmbər və Əhl-i Beytinə salavat deməyənlər. Bu üç dəstəni istisna edir Həzrəti Cəbrail. Yəni, rəhmət ayında belə çalışaq ki, başqalarını razı salaq, halallaşaq, valideynlərimizin əlindən öpək, ürəyində olan o narazılığı ürəklərindən çıxaraq. Çünki bu, bizim inkişafımızı əngəlləyən əsas amillərdir, insanlar arası münasibətlərdə. Bir cümlə deyim, çox vaxt aldım, üzr istəyirəm. Allahla insan münasibətlərinin keyfiyyəti, ümumiyyətlə, ictimai münasibətlərdə özünü göstərir. Təqva mücərrəd anlayış deyil. Biz Allaha nə qədər yaxınıq? Bunu haradan müəyyən edə bilərik? Baxın, bu Allaha iman ictimai münasibətlərdə özünü necə göstərir? Bilirsiniz, imanın ölçü vahidi ictimai münasibətlərdir. Biz mehrabda, ibadətdə əldə etdiyimiz halı harada sınağa çəkilirik, harada göstərməliyik. Ataya münasibətdə, dosta, qardaşa, cəmiyyətə, işçiyə, müdürə, real praktiki həyatda biz əgər bu normalara riayət ediriksə, biz təqvalı ola bilərik. Yoxsa bir insan təqvalı qardaşdır deyir, amma gecikir işə. Bu təqvayla uyğunlaşmır. Təqvanın göstəricisi nizamlı olmalıdır. Vankəs təqvalıdır, amma səliqəsizdir. Təqvalı səliqəsiz olmur. Yəni, bütün nöqsanlar, ictimai münasibətlərdə olan eyblər elə birbaşa mənəvi durumu ilə insanın bağlı məsələdir. Xüsusilə də ictimai münasibətlərlə bağlıdır elədir. Bu ay ki, rəhmət aydı, bağışlanmaq aydı, insanlar biz insan olaraq bütün hüquqları doğru düzgün yerinə yetirə bilmirik. Bu nöqsanımız həmişəki var. Bu baxımdan hədislərdə Peyğəmbərdən varid olub buyurur ki, əgər bir adam haqqında qeybət etmişsənsə, yaxşı olar ki, hər dəfə yadva düşəndə onun üçün bağışlanmağı diləyəsən. Digər bir hədisdə Həzrəti Peyğəmbər buyurur ki, qiyamət günü bəndə ki, Allahla üz-üzə dayanda ki, hesab kitab versin, bir də görərsən, o bəndə şikayət eləyəcək. İlahi, bəs mənim haqqımı qəsb eləyənlər olub, mən onları geri qaytarmaq istəyirəm.
Həmin vaxtı Allah Teala bəndəsinə xitab edər ki, bir cənnətə nəzər sal. Deyir, həmin bəndə cənnətə nəzər salacaq, beyişdə nəzər salacaq, oradakı gözəllikləri seyr eləyib görəcək. Və Allaha sual eləyəcək ki, ilahi, bu kimlərindir? Və bunun qiyməti neçəyədir? Allah Teala'dan sadad gələcək ki, bəs bu çox qiymətli bir yerdir və bunun da qiyməti ödənilib. Deyəcək kimlər? Deyir, o şəxslər ki, əgər bir mümin qardaşı sən bağışlasan, onun qiyməti o bağışlanmaqdır. Əgər biz çox vaxtı bilmədən qiybətlər edirik kiminsə haqqında, onlar əgər bizdən xəbərsizdirlər və bizim üçün bağışlanmağı Allahdan diləsələr, bizi bağışlasalar, inşallah ki, mükafatı qiyamatda böyük bir Allahın mükafatı olacaq. İnşallah. O haqqın nasıl o qədər böyük bir məsuliyyətdir ki, hətta deyirlər ki, hətta şəhidlik məqamı belə onu bağışlatmış. Bu nə dərəcədə belədir? Doğrudan da biz baxanda, hüququn nasıl deyəndə, yəni, haqqın nasıl deyəndə, insanların haqqı deyəndə mütləq hədislərdə bu cür vadir olub. Deyir ki, Allah Taala özünə olan haqqını bəndələrə rahat bağışlayacaq. Ancaq insanlar üzərindəki haqqını, əgər o insan sahibi haqq, halal etməsə, o etməyəcəkdir. Bu da Allahın özünün qoyduğu bir nizamdır, bir qanundur. Bu baxımdan biz digər bir hədislərə müraciət eləsək, görürük ki, İmam Cəfəri Sadiq ə.səlam buyurur ki, qiyamət günü bir çox insanlar olacaq ki, onların haqqına zülm olub, zalimlər tərəfindən. Yəni, onların hüquqları çalınıb, əlindən alınıb və qaytarılmayıb. Onlar qiyamət günü şikayət eləyəndə Allah Taala deyəcək ki, o sahibi həq, o zalim olan şəxs ki var, onların savab əməllərindən götürülüb həmin məzlumun haqqına, o ki, haqqı qəsəb olunmuşdu, onun haqqına yazılsın. Digər bir rəvətdə sual olunur ki, əgər bu insanların, həmin bu zalimlərin gözəl bir əməlləri yoxsa, gözəl bir xeyrxah işlərin savabı yoxdursa, bəs onlardan necə alınacaq? Digər bir cavabı bundan ibarətdir ki, imam buyurur ki, həmin o insan ki, şikayət eləmişdi, onun pis əməllərindən götürülüb, həmin zalimin dəftərinə yazılacaqdır, namə-i əmalına yazılacaq və bu cürdə Allah Taala o haqqı ödəyəcəkdir. Ona görə biz insanların hüququna çatanda çox diqqətli olmalıyıq. Allah Taala insanların haqqını yalnız bizə o zaman halal eləyəcək ki, o insanlar bizi bağışlasın və ya əgər biz bacarmırıqsa, dünyada mümkündür ki, elə insanlar var ki, dünyadan köçüb, biz onların haqlarını ödəyə bilmərik. Ona görə də biz onlar üçün dualar oxumalıyıq, bağışlanmağını diləməliyik Allahdan ki, onlar da bizim haqqımıza, onların üzərindəki olan, bizə olan haqqını bağışlasınlar ki, ta qiyamət günü inşallah biz uzaq gedək. İnşallah. Və bu cəzaya, belə deyək də, düçar olmamaq üçün, bu günah sahibi olmamaq üçün insanlar nə etməlidirlər? Yəni, çıxış yolumuz nədir? Bəzən deyirlər ki, mümkün deyil, yəni həyatdır, bu istər-istəməz eləyirsən, amma məncə mümkün olmayan bir şey yoxdur. Yəni, ölümdən başqa hər şeyə məncə çarə var. İnsan özünün üzərində işləsə, məncə olar. Siz əvvəla azı cavab verdi şəhidlərlə bağlı. Bəli, şəhidlərin də boynunda insan haqqı qalır. Amma şəhidlər, kiçik bir, əgər insan haqqları boynunda varsa, kiçik bir sıxıntıdan sonra Hacı Maraqlı bir hədis dedi. Allah onların əvəzindən ödüyür başqalarına və deyir ki, əgər o cənnətin bu məqamını istəyirsənsə, o haqq sahibinə deyir, onu bağışla, sən ora aparım. Yəni, Allah öhdəsinə götürür. Amma bu nə üçündür bu hədislər? Hətta insanlar o qədər arxain olmasınlar ki, mən şəhid olsam belə, yəni o qədər Allah önəm verir. Amma təbii ki, şəhidlər bu baxımdan da güzəşt olunacaq. Allah onların əvəzindən ödəyəcək, kompensasiya eləyəcək. Amma hər halda bunun nə qədərsə də olsa dayanmağına, sorğu-sual olunmağına gətirib çıxaracaq. Bu anlamdadır və nə etməli, bilirsiniz, nəsə bizdən Allah tələb edirsə, deməli bizim gücümüz çatır. Bu bir qaydadır. Allah gücümüzdən artıq yükləməz, Quranda da bu barədə ayələr var. Və Allah bizim üçün çətinlik də istəmir və elə özümüzə aparmayaq, sanki Allah bunları qadağan etməli, bizi nədənsə məhrum eləyib. Əslində, bizə bəxş etmək, Allahın ümumiyyətlə qadağalarının hər birində sevgisi gizlənib. Allahın sevgisi təksə neymətlərində deyil. Allah ki, bunu etməyin, deməli bizim xeyrimiz istəyir və əslində biz elə bir görkəm almamalıq ki, bunu edib nə qazanırsan? Məsələn, tutaq ki, sənə icazə verdilər, oturun qeybət elədin. Yəni, bunun üçün özünü öldürsən, etiraz edirsən ki, niyə bunu haram eləyiblər? Ya yalan danışdın, yalan etimadı zəifləyir, özü örmətdən salır. Bir insan haqqında bu təsəvvürünü tanımırıq,
bir yalanın eşi de ilk danışdıqda nə təsirat olacaq, dəyərdən düşəcək gözümüzdə. Hansısa bir qeybətin eşi də, hansısa əməllər ki Allah qadağan eləyib və ictimai münasibətləri zərbə vurur, bunlar hamısı cəmiyyətin xeyrinədir. Bəzən niyə görə insanlar arasında bu soyuqluq, biganəlik var cəmiyyət arasında? Böyle hamısı bütün bu günahların təkrar edilməsinin nəticəsidir. Ona görə də heç kim bəhanə gətirilə bilməz ki, indi mümkün deyil. Axı, niyə indi qeybət eləmək mümkün deyil, eləməmək mümkün deyil, ya yalan danışmaq? Xeyr, Allah həmin zamanədə yaşayan insanları örnək olaraq təqdim edəcək ki, bu səninlə eyni məhəllədə, eyni şəhərdə yaşayırdı, amma yalan danışmırdı. Və yalan danışıb qazanc əldə edəcəyini düşünən insanlar itirirlər. Əslində, ani olaraq ola bilsin qazanır. Deyim, mən filan ölkənin malını filan ölkənin adını, ölkənin mal adıyla satıram, həmin məqamda qazanıram. Amma oturub hesablasa ki, sonra hara xərcləyir, necə olur, görürsən ki, bu qazanc deyil. Haram yolla qazanc əldə eləmək olmaz. Mən ona görə bir mənalı şəkildə bunu demək istəyirəm ki, heç bir şeyə əsas gətirə bilmərik ki, mühit bizi məcbur elədi. Mühit bizi heç nəyə məcbur etmir. Mühit bizə nəyəsə dikte eləyə bilər, amma seçim bizim əlimizdədir və bundan qorunmaq üçün sadəcə səhərdən axşama qədər diqqətli olmaq lazımdır. Axşam yatmamışdan öncə insan özünü hesaba çəkməlidir ki, mən bunu nə üçün danışdım? Mən bunu bir neçə dəfə xütbələrdə də demişəm, çoxunuz da kitablarda oxumusunuz. Deyir, bir əlhəmdülillaha görə 40 ildir tövbə edirəm. Soruşdular ki, əlhəmdülillaha görə, şükürə görə tövbəm olar. Mən deyib, şükürə görə bağışlanmaq diləyirəm. Dedilər, necə olub bu? Dedi ki, bir gün mənim bazarda bir dükanım var idi. Dedilər, həmin ərazi yanır. Mən qaça-qaça gəldim, gördüm ki, ətrafda hamısının dükanı yanıb, bir dənə mənimki qalıb, sevindim, əlhəmdülillah. Sonra özümə gəldim, dedim, axı, necə başqasının qəmi səni narahat eləmir. Düzdür, sən burada şükür eləyə bilərdin, amma mən hiss elədim ki, yalnız sevincdən ibarətdir mənim halım. Yalnız yəni, ətrafdakı insanların bəs qəmi, deyir, ondan sonra 40 ildir tövbə eləyirəm ki, axı, sən orada niyə özü bu qədər üstün tutdun? Gündəli əməllərimiz də belədir. İnanın, əməllərimizi təftiş etsə, yaxşı əməllərimizin içindən bir pislik tapa bilərik özümüzün. Amma biz öyrəşmiş oturaq, onu müzakirə eləyək, bunu müzakirə eləyək. O, həmin vaxtda özümüzlə məşğul olsaq, mən maraqlı, əyləncəli bir şeydir. Sanki insan o labirintləri aşır, içində olan o maniyələri keçir. Həm də Allaha doğru getmək üçün, bax, bu eyibləri araşdırmaq mühümdür. Yəni, çarə yolu nədir? Səhər evdən çıxanda əhd bağlayaq özümüzdə ki, heç kimin haqqına girməyəcəm və gün ərzində diqqət edək, axşam da yatmamışdan öncə əməllərimizi təftiş edək, suallarla özümüzü araşdıraq və niyə etdin deyə sual verməklə bunun növbəti gün üçün qarşısını ala bilər. Tutaq ki, əməl edən şəxs öz pis əməlini dərk elədi, yəni günahını dərk elədi. Necə eləsin, günaha bağışlansın? Hacı birindir, yəni birinci yol tövbə. Tövbə ilə iş bitirmi? Birincisi olaraq biz hal-hazırda yaşadığımız ay Ramazan ayıdır, mübarək bir aydır. Allah təala bu ayda bizə gözəl bir fürsət verib. Və hacı da çox gözəl nöqtələri toxundu. Biz bu pisliklərdən, bu pis fərdişlərdən, bu günah işlərdən çəkinmək üçün bu ay gözəl bir aydır. Biz oruç tutmaq vasitəsilə səhərdən axşama qədər bu Allahın buyurduğu bu çirkin işlərdən çəkinirik. Çünki bunların hər biri bizim tutduğumuz oruca həm maddi, həm mənəvi baxımdan təsiri var. Buna görə də bizim bu ay, bu fürsət bizə gözəl bir səmərə verəcək ki, biz bundan bəhrələnək və bu çirkin günah işlərdən, qeybətdən, yalandan, başqalarına şərr atmaqdan, kiminsə abrını aparmaqdan, bu kimi xislətlərdən, xüsusiyyətlərdən özümüzü uzaqlaşdıraq. Digər bir tərəfi ki, bizdə hədislərdə var ki, ya canlı olaraq mən o insanı tapmalıyam, gedib ondan haqqımın halallığını almalıyam. Yox, əgər özü yoxdursa, dünyasından köçübsə, ona yaxınlarından və ya onun qəbrinə gedib dualar etmək lazımdır və ya həmişə onun üçün Allahdan bağışlanmaq diləmək lazımdır ki, qiyamət günü o da bizi bağışlasın. Bu baxımdan biz bunlar üçün bütün bu əməlləri etdikdən sonra da hacı gözəl qeyd elədi. Tövbə. Tövbə Allahın rəhmət bir qapısıdır ki, bizə ən böyük qapını elə Allah tərəfindən açılıb ki, Allah bizə tövbə etməyi qərar verib. Ki, biz tövbə edək, o da qəbul eləsin. Və bu işi sona çatdırmaq üçün mütləq tövbə etməliyik. Günahlardan paklanmaq üçün tövbə etməliyik. Və hər gün özümüzü bir alimin dediyinə görə keçmişdə hansısa bir yunu,
hansısa bir rəngə çalmaqdan ötürü onu böyük bir qazana su doldurub qaynatmağa başladılar və həmin yunu onun içərisində tökürdülər və sonradan istədiyi bir rəngə çalmaq istəyirsə həmin rəngi o suya tökürdülər. Sonradan bir çubuq götürüb onu hətta vurarmışlar ki ta o rəng ona hopsun. Həmin yunun daxilinə hopsun. Ona görə buyurur ki insanın nəfsi də o yuna bənzər. İnsan hər gün öz nəfsini döyməlidir, onu tənbih etməlidir. Ona xatırlatmalıdır ki bu işlər günah işlərdir. Bu işlər bizi Allahdan uzaqlaşdırar. Bu həm bizim maddi tərəfimizdə, həm ahirət tərəfimizdə böyük zərəri var və bu vasitəsilə özünü tərbiyə eləsin ki, tabu işlərdən çəkinsin. Ona görə də bu Ramazan ayı bizim üçün böyük, bu işlərdən çəkinmək üçün böyük bir fürsətdir. Çox sağ olun, Hacı. Təşəkkür edirəm hər ikinizə gəldiyiniz üçün. Hörmətli tamaşaçılar, burada verilişimiz sona yetdi. Könül istərdi ki, söhbəti daha çox davam edək, amma təəssüf ki, hər bir şeyin bir başlanğıcı olduğu kimi bir sonu da var. Amma biz ümid edirik ki, bu bir dəfəlik son deyil, bundan sonra hələ davamlar olacaq bu kimi verilişlərin və söhbətlərin. Əgər sizə faydalı olmağa çalışdıqsa, biz də çox şad olarıq. Deyildi kimi, Ramazan ayıdır, bağışlanma ayıdır. Etdiyimiz əməllərə, günahlarımıza görə Allahdan bağışlanma diləyək. Amma daha oradan, ondan daha bir ümidə, daha vacib bir məqam var. Əgər o boyda böyük əzəmət və qüdrət sahibi Allah bağışlayandırsa, biz niyə bağışlamayaq ki? Hər birimiz özümüz günah sahibiyik və mütləq şəkildə bilirik ki, kiminsə bizim boynumuzda və bizim də kiminsə boynunda haqqı var. Çalışaq ki, biz də haqqımızı digərlərinə halal eləyək ki, onlar da qoy əziyyət çəkənlərdən olmasınlar. Allah amanında yenidən görüşərik. بسم الله الرحمن الرحيم اللهم لا تخذلني فيه لتعرضي معصيتك ولا تضربني بسياتي نقمتك وزحزحني فيه من موجبات سخطك بمنك وأياديك يا منتهى رغبة الراغبين. 6. günün duası. İlahi, bu ayda məni səni asiliyə məruz qoymaqla rüsva etmə. Öz cəza qamçınla məni vurma. Öz lütfün və köməyin sayəsində sənin qəzəbini doğuracaq şeylərdən bu ayda məni uzaq et. Ey rəğbət bəsləyənlərin rəğbətlisi,